Müğənni Gülay Zeynalının səhhətində problem yaranıb. Doğru Xəbər Maqazin axşam az istinadən xəbər verir ki, bu barədə sənətçi sosial şəbəkə hesabında paylaşım edib. O sistem köçürülərkən çəkilən fotosunu izləyiciləri ilə bölüşərək yüksək hərarətinin olduğunu bildirib. Müğənni Aysel Əlizadənin də səhhətində problem baş verib. Doğru Xəbər Maqazin bildirir ki, ifaçı sosial media hesabında sistem köçürülərkən çəkilən fotosunu izləyiciləri ilə bölüşüb. O, allergiyadan əziyyət çəkdiyini vurğulayaraq paylaşımına bunları yazıb. Allergiya yaman çoxalıb, düzdür, yoxlayaq gəlin.